Azerbaycan hakkında iftiralar, yalanlar, uydurmalar baş alıp gelirdi. Harici mətbuatında Azerbaycan halkı görür ki, ben bütün bu suallara cevap veririm. Necə lazımdır? Onların səviyyəsində də düşmürəm heç vaxt. Necə lazımdır cevap veririm de susurlardan. Çünkü cevap verə bilmirlər. Gelin gel güzgüye bak. Sen burada gelmişsen bizi itham eləməyə. Sual vermir, elə bir ki prokurorluq. İttiham edir bizi. Ya sen kimsen ki? Şimdi jurnalistlere benim hürmetim büyüktü. Ona göre ondan istifade edirlər. Ben onlarla böyle mülayim tərzdə danışıram. Ama bilirlər ki istənilən formada danışa bilərəm onlarla.